teşekkürler. Çok sağ olun. Var olasınız. Sabahın seyir olsun. Çok sağ olun. Teşekkürler. Var olasınız. Teşekkür ederim. Çok sağ olun. Var olasınız. Teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Sabah seyir olsun hürmetli tamaşaçılar. Verilişimize hoş geldiniz. Güzel sabahlar, güzel bir gün, neticesi olan bir gün sizin kısmetiniz olsun. Ben arzu edirəm ki, her keçen günümüz yadda kalan günlerden biri olsun. Boş keçirmeyek günü. Değerini bilək, her dəqiqənin, her saniyenin qədrini bilək. Çünkü insan yaşlaşanda o boş keçirdiği günler için çok heyfslənir. Ve böyüklerin dediklerine mən belə başa düşürəm. Yani onlar həmişə tövsiyə edirlər ki, her günün öz değerini, öz qiymətini bilmək lazımdır ve mütləq değerlendirmek lazımdır. Her gün ben bunu deyirəm. Evden çıkan vatandaşlarımıza deyirəm ki, gününüz uğurlu olsun, bərəkətiniz bol olsun, Allah canınızı sağ eləsin. Amin, amin. Və analara, yaşlı insanlara deyirəm ki, Allah sizi qorusun, Allah sizə can sağlığı versin. Allah heç bir ailəni böyüksüz etməsin, ata-anasız etməsin. Xəstələrimizə Allahdan şəfa diləyirəm. Allah sizə şəfa versin. Amin. Hər birinizə tez sağalın. Buyur Tərvanə. Mən də hər kəs salamlayıram ekran qarşısında bizi izləyən dəyərli izləyicilərimiz. Gününüz xeyirli olsun. Bütün sabahlarınız xeyirə açılsın. Çox gözəl dualar elədi İlgiz və bu duaların enerjisi çox gözəldir. Gözəl günlər bizi gözləyir. Sağlamlığınıza diqqət eləyin. Birinci sağlamlıq önəmlidir və o sevdikləriniz var, onların qəlbini qırmayın. Əlbəttə, bu çox önəmlidir. Samir, gəl. Aa, Samir bugün. Ay Samir, ne güzel görsənirsin. Ben bunlar maraqlı gör. Bu da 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 elinde. Ay ha, Samir, gel kucaklayayım seni. Alkışla ya. Bu benim obrazımdır. Sabahın seyir olsun İlgiz müəllim. Sizi salamlayıram. Studiya dəyərləşən tamaşaçılarımızı, dəyərli ekspertlərimizi və ekran başında bizi izləyən tamaşaçılarımızı. İlgiz müəllim, mən demişdim ki, animator gedirəm. Bu da mənim obrazımdır. Tənbəl Əhməd obrazı. O xoruz nədir bəs? Bu xoruz Tənbəl Əhmədin nənəsi verib bu xoruzu. Hə, nənəmdən qalıb. Hə, nənəm verib ki, deyir ki, bu xoruzu qoru da. Mən də onu göz bəbəyim kimi qoruyuram. Buna baxanda nənəmi xatırlayıram. Çox gözəl. Hə, indi İlgiz müəllim, bu da mənim obrazımdır. Tənbəl Əhməd obrazı. Özünüz bilirsiniz ki, mən bura evlənməyə gəlmişəm. Mənim əsas məqsədim evlənməkdir. Çox sağ olun ki, siz də bu şəraiti yaradırsınız. Bilirsiniz ki, mənim nəvacibim az olduğu üçün mənim də əsas məqsədim ailə qurmaqdır. Və sizin sözünüzə güvək ki, mənim bütün aktyorluq qabiliyyətlərimi burada üzə çıxartmağa mənə imkan, şans yaradırsınız. Mənim maaşım az olduğu üçün mən də istəyirəm ki, ən azından bu obrazları çıxım, tamaşaçılar da görsün. Yaxşı işim olsun ki, ailədə qura bilim qadınlarım. Yaxşı iş olanda, yaxşı pul olanda ailədə olacaq. Ay, o yaxşı dedin. Yaman, yaman. Dostlar, istəyirəm ki, bugünkü dəyərli ekspertlərimizi təqdim edək. Dilarə Ağamusa Nağıyeva, tarix üzrə fəlsəfə doktoru, yazıcı, publisist, Milli Dəyərlərin Qorunması İctimai Birliyinin sədri. Xoş gəlmişsiniz. Elşad Rızayev, bariyatrik metabolik cərrah, Türkiyənin Cərrahpaşa Tibb Fakültəsində uzmanlıq təhsil almış, Türkiyədə və Bakıda yüzlərlə bariyatrik və metabolik əməliyyatları həyata keçirən peşəkar həkim. Hoş gəlin, səfər gətirmişsiniz. Arzu Vahidoğlu, damar cərrahı, Ankara Üniversitesi Tibb Fakültəsi, ürək damar cərrahiyyəsi məzunu, uzun illər Səudiyyə Ərəbistanı, King Xalid Üniversitesində damar cərrahiyyəsi şöbəsinin müdiri işləmiş, hər növ açıq və invaziv lazer üsulu ilə damar əməliyyatlarını icra edən bizim peşəkar həkim. Xoş gəlmişsiniz. Nailə Ələkbərova, uzman nevroloq, Türkiyə Ege Üniversitesində nevrologiya üzrə uzmanlıq təhsil almış, Amerika Birləşmiş Ştatları Minnesota Üniversitesində nevrologiya üzrə uzmanlıq üst təhsili almış, hazırda Can Klinikasının baş həkimi, Bakı Nevrologiya Mərkəzi rəhbəri, Amerika Nevrologiya Təşkilatının üzvü. Və İradə Əlili, Yazıçılar Birliyinin üzvü, Peşə Yönümlü Təhsilin İnkişafına Yardım İctimai Birliyinin sədri, pedagog. Xoş gəlin. Xoş gəlin. Və Vəfa gəlir, Vəfa xanımı dəvət edirəm, gözəl bir mağımı ilə qəşə açılış eləyək. Təşəkkürlər.
çok teşekkürler. Vəfa, deyirəm ki, bax, bu oğlan ailə qurmaq istəyir, evlənmək istəyir. İndi, məsələn, animator obrazında çıxış eləyir. Deyirəm, bunu bəyənəli, bu şəkildə istəyərsiniz ki, belə, məsələn, subay olsaydınız, Samir sizə evlilik təklif eləsəydi, qəbul eləyərdiniz onun təklifini. Görünüşünə yox, xarakterinə baxaram. Mənim üçün fərq eləməz o insan pulu çörəyini hardan qazanır, necə qazanır. Mənim üçün insanın xarakteridir, qadını sahiblənməkdir, arxasında dayanmağıdır. Və ən azından o demək deyil, o evə nə qədər pul gətirir. Ən azından mənim üçün önəmli o cəhd eləyir ona. Ki dolandırmağa çalışır. Mən nifrət edirəm o insandan ki, o adam istəmir, heç nə eləmək istəmir. O adamlar heç sevmirəm o elə insanları. Onlardan doğrudan nə ailə, heç nə olmaz onlardan. Nə ata olar, nə ana, nə biləm. İndi qadın deyək ki, qadın heç olmasa da evdə müəyyən bir həll eləyir işləri. Amma kişinin elə tənbəl olmağı çox pis bir şeydir. Çox bərbat bir şeydir və mən üzülürəm ki, bəzi valideynlər uşaqlarının evini yıxırlar. Nəsə, görsən ki, sən dəstəkləyirsən, hə, Samiri? Əlbəttə ki, Allah xoşbəxt eləsin. Bu arada verilişiniz möhtəşəmdir. Nə gözəl aura var burada. Çox gecəkdir, səhər-səhər adamın ürəyi açılır. Əlbəttə, canım. Baxımlı olsun. Demək, mən bir sizi nəyə görə edirəm? Çünki Samir neçə vaxtı buradadır, bütün qabiliyyətlərini nümayiş etdirir, parodiyalar var, çox maraqlı. Amma ki, qızlar ona zəng eləmirlər. Məsələn, digər bəylərə evlənmək istəyən var xanımlar, biz seçirik yıllarında uyğun olanlar. Amma Samirə heç zəng gəlmir. Mən sizə bir şey deyim də, bəlkə belə çıxmasın, onun işidir də, evdə elə olmayacaq ki, evdə necə olacaqsa... Evdə də beləyəm. Məsələn, ondakı deyir, necə, mən həyatda necəyəmsə, evdə də beləyəm. Xanımının yanında necə olacaqsa, məncə elə çıxsa... Xanım yanı ki, bu adam öz obrazından, məsələn, Tənbəl Əhməd obrazında evdə tutsaq ki, məsələn, bu şəkildə evdə də davranışlar nümayiş etdirir, zarafatlar eləyir, deyir, gülür. Yəni, bu xanıma xoş gəlmir, hə? Əlbəttə ki, mən bütün... Qızlar bəyənmirlər belə. Obrazı yaxşı seçməyibəyə məncə. Tənbəl Əhməd. Yox, obrazın əlaqəsi. Bir gündən söhbət getməyir, Pərvan. Bilirəm, ümumiyyətlə, nə biləm. Ümumiyyətlə, can, ümumiyyətlə, mən çox təəssüf edirəm. Onu bəyənəcək, onun xarakterinə uyğun olacaq, bir xanım olacaq yəni. Çünki bu xarakterlər üst-üstə düşər. Heç zəhk gəlmir, heç belə, yəni bu şəkildə mən... Çünki belə bacarıqlı, zəhmətki, çörək qazanmaq istəyən, bilirsiniz necə? İndiki bəzi gənclər çörək qazanmaq istəmirlər, əziyyət çəkmək istəmir. Deyirlər ki, asan iş olsun, çox pulum olsun. Amma görürsünüz necə əziyyət çəkir ki, onun evi bir tikə çörək pulu gətirsin ki, o ailə saxlaya bilsin və sizin talibiniz çıxacaq, sizə nə, belə deyək də, sizin xarakterinizə uyğun bir xanım olacaq. İnşallah. Şəkər gəl, şirin bala qoymuş olun. Zəfər gəl. Bizim şirin bala. Bunun üstündə qırğın davadır, amma biz özümüz nə tərsən, nə var, nə yox. Bu oğlan çox yaxşı uşaqdır. Anasını da çox bəyəndi, ailəsini də çox bəyəndi, özü də çox işləyən, zəhmətkeş oğlandır, fəhlə işləyir. Düzdür, yaşı biraz mübahisə doğurur, 20 yaşı var cəmi. Amma ki, mən çox böyük, nə tərdilər, böyük məmuniyyətlə onun toyunu edərdim. Çünki tərbiyə var və mən ona çox güvənirəm, inanıram, bilirəm ki, ailənin qədrini də biləcək. Ümumiyyətlə, zəhmətkeş insanları mən çox xoşlayıram. Zəfər, çoxlu suallar doğurur. İnsanlar sual verirlər, indi o ailələr biz seçirik, yəni olan içindən indi dəvət eləyəcək. Bax, bir az danış, deyir, siz onu heç danışdırmırsınız, biz onu daha yaxından tanımaq istəyirik. Düz deyirlər, Zəfər heç danışmıyor demək olar gələndən. Elə ağzımız, nə tərdir, özünü Tərif dalınca. Doğrudan cəmaat deyir mənə, sonra fikirləşəm, görürüm, düz deyirlər. Buyur, Zəfər, özünü təqdim elə. Əvvələ, hər vaxtınız xeyir olsun. Adım Zəfərdir, 20 yaşım var, Ağcabədə doğulmuşam, yəni Bakıda yaşayıram hal-hazırda. Yəni burada işlədiyim üçün. Orta təhsil var mı? Orta təhsil deyəm, bəli. Vəfa, zəhmət olmasa əyləş orada canım. Aha, gəl bura. Çünki yaxşı, daha yaxşı görəsən iştirakçıları. Aha. Hə, sonra... Bəs nə tər birdən-birə evlənmək qərarına gəldin? 20 yaş məncə evlənmək üçün çox adam... Mən onu deyəcədim, çox üzüldü sənə. 20 yaş tez deyilmi? Bəlkə, bilmirəm, bəlkə biz görmüş 25-26 yaşında biraz... Necə deyim, biraz daha çox həyatı dərk edən vaxtı 25-20-dən, amma bəlkə indi cəmiyyətim belədir, belə böyük inkişafla 20 yaş bəlkə normaldır, amma bəlkə tezdir. Xanımızı istəyirəm, indi sevgi yaşa baxmır, ağıl yaşda deyil, ağıl başladı. İndi elə insanlar var 19 yaşda, 20 yaşda ailə qurur, yəni 30 yaşda, 32 yaşda, yəni bəzilərinə aid. Yəni ondan da daha xoşbəxt yaşayır. Yəni, yenə deyim, sevgi yaşa baxmır. Yəni uzun ömürlü olur, yəni o evlilik. Bəli, bəli, əlbəttə ki. Bax, xarakteri oturmuş kişi xarakteridir. Məsələn, o deyəndən sonra 20 yaşım var, biz belə məhəddə qaldıq. Çox belə, necə deyim, həyata baxışı, oturuşu, duruşu, fikirləri, elə bil 40 yaşı var da.
ve özünü tam bu adam evliliğe hazır bilir. Yok demirəm, dünya görüşüm çoxdur. Hökuman da deyir ki, mən evlənməliyəm, ailəsi də etiraz eləmir. Deyir, yəni mən ona özümü hazır bilirəm. Nevroloq Nailə xanım, necə dəyərləndirirsiniz 20 yaşında bir mənim? Əslində, düzdür. Ümumiləşdirmə aparacaq olsaq, deyirik ki, evlilik yaşı təxminən 30 civarıdır. Hı-hı. Bütün ölkələr üçün bu nəzərdə tutulur. Amma ümumiyyətlə, belə məsələlərə biraz şəxsi zəmində yanaşmaq lazımdır. Nə deməkdir bu? Elələri var ki, düzdür, 20 yaşlarında belə olgunlaşıb, məsuliyyətin nə olduğunu bilir, özünü tanıyır. Və amma elə insanlar da var, 40 yaşına çatıb, 50 yaşına çatıb, hələ də məsuliyyəti yoxdur, nə bəli, özünü tanıya bilir. Nə, ümumiyyətlə, bu evlənmək üçün onun üçün uyğun bir yaş deyil. Ona görə yaş kriterinə görə yox, insanın öz yəni individual biraz yanaşma lazımdır. Niyə də olmasın? Yəni madəm bu insan evlənmək istəyirsə bunu biraz da bu mövzuda onu necə həvəsdir. ikinci əslində bu daha birinci məsələdir. Niyə görə məsələn qız səni seçməlidir? Hansı keyfiyyətlərin var sənin? Onu bizə çünki bildir. Yəni, bax, ekran qarşısında əyləşib vətəndaşlar da ailə qurmaq istəyən qızlarımız çoxdur. Mən deyirəm, sənlə bilirsiniz, çox maraqlı. Bilirsiniz, Əliz müəllim, mən sadəcə bura çıxmaqdan məqsədim, yəni sizin veriş daha xoşuma gəldi, yəni sizin özünüzə görə. Çox yəni, istədim ki, sizin əlinizlə, yəni sizin... Bunu başa düşdü. Bəli. İndi bu, məsələn, bax, bu çox ciddi məsələdir. Bəzilər buna barmaq arası baxır. Əgər mən istəsəydim, indi bu dəqiqə 20 dənə toy eləmişdim. Fərvana, yalan deyirəm. Oo, bu olmaz. Bu çox ciddi məsələdir. İnsanları biz qəbul edirik, baxıram mən, seçirəm. Mən sabah bir şey olsun, hay hara düşsün. Düz deyim, mən məsuliyyət daşımıram. Seçimi siz edirsiniz. Biz vasitəçiyik. Məsələn zorla durub da öyüdür, çırpa-çırpa öyləndirməmişəm ki. Amma axı göydə Allah var. Biz məsələn mən televiziya verilişidir. Gəlin başımdan eləyim, keçsinlər evlən, sonra ayrılsınlar uşaq qucağında. Şəfqə xanımın o gün dediyi sözü o düz deyir. Gəlsin ki, hə belə, bu, həm adam qırılır, çox pis oluram mən. Niyə imə lazımdır? Bu dəqiqə bizi qovan yox, tələsdirən yox məni. Bu dəqiqə başıma mənim güllə diriblə ki, sən bunlar evləndirmə. Belə bir şey yoxdur axı. Ona görə biz tələsmirəm, biz seçirik. Və seçdiyim adamlar da mən belə hesab edirəm ki, hamını qəbul edirik, o heç. Hamı gəlir, qalxmış, hamının üzünü açıqdır. Mən heç kimin qarşısını kəsmirəm. Amma ki, bax, məsələn, bu kişiyi biz evləndirmək istəyirik. Biz hamımız istəyirik bunu ki, evləndirək. Amma hər halda bir daha da biz ürəkli olmaq üçün daha da məsələn biraz da tanıyaq səni. Bax, pis adətləri yoxdur. Vallahi necə? Saat 6 olmamış, 7 olmamış yuxu tutur mən. Çünki səhər tezdən dururam, 8-in yarısı. Çox üzr istəyirəm. Uşaq dərsə gedir. 8-in yarısı hay haray qopur. Mən də dururam da. İşim də tez başlayır, düzdür. Yəni ki, belə məsələn gedim, takılım yoxdur məndə. Əvvəllər məsələn gedərdim. Sabah olanda gəzmisən də. Hə də, hə. İndi yəni deməs, bu da eyni həyatı yaşayır. Yaxşı, mən indi ailə işim var, səhər tezdən dururam, efirim var, üzüm şişməsin, rahat çox yatmalıyam. Qısada sonra üzr istəyirəm, qaldığımız yerdən davam edərik. Verilişimizə yeni qoşan tamaşaçıları salamlayırıq. Xoş gəlib, səfa gətirmişsiniz, hörmətli tamaşaçılar. Çox maraqlı bizdə qonaqlarımız var, maraqlı insanlarla tanış olacağıq. 3 gün bundan qabaq toyu olan bəy və gəlin studiyamıza daxil olacaq. Ümumiyyətlə, mən çox sevinirəm ki, verilişimizdə ailələr, gözəl ailələr iştirak edir, gənc ailələr iştirak edir. Biz onları təbrik edirik, həm də qayğılarına maraqlanırıq. Onlar sevgi hekayələrini bizə danışırlar. Bu çox gözəldir. Yəni, əvvəllər çoxluq təşkil edirdisə efirlərimizdə. İndi bu da yəni ki, başa düşüləndir və onun da öz yeri var. Məsələn, boşanmalar, davadalaş salanlar, bir-birini qıranlar, bir-birinə itham irəli sürənlər daha çox təşkil edir də belə. Amma görürsünüz ki, indən sonra Ayrıbeyt televiziyasında, səhər efirində biz belə ailələri dəvət eləyəcəyik. Onların həyat hekayələri çox maraqlıdır, yenə deyirəm. Yaraşırlar bir-birinə, yaraşmırlar. Bax, onu müzakirə edəcəyik, hə? Amma bu düzdür, yaraşırlar, yaraşmırlar. Qalq evlənib də, adama deyələ, sənin neyvə lazım? Özüm deyirəm, özüm də cavabı deyirəm. Vəfadan gözəl bir mahnı gəlsin, hörmətli tamaşaçılar. Qəşəng səhər efirimizdə coşqulu bir mahnı. Ondan sonra keçəcək o birisi məsələlərə. Təşəkkürlər, çox sağ olun, var olasınız. Əla, çox gözəl. Bax belə. Zəfər, gəl əyləş, indi ailə çağıracaq. Bax, gör, çox maraqlı bir ailə hekayəsi var bu gənclərin. Gəlsin Rövşən və
Seva. Sevda. Sevda. Hoş geldin, şafa getirmişsiniz. Alkışlayalım. Eyləşin, zəhmət olmasa. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Ha. Bunların demək ki, həyatı belə olub da. Bu neçə 8 il bu qızın dalınca sürünüb, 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 sürünüb. Qız deyib, yox, yox, yox. Bayaqları İradə xanımla bu mövzu haqqında söhbət elədi. Dedi, indiki oğlanlar, yəni bir dənə yox deyir, çıxıb gedir. Yox. Əvvəlki oğlanlar o əl çəkmirdi qızdan. Bu eyni mövzu. Ha, Rövşən əl çəkmir. Deməli var da indi İradə xanım. Yəni mən çünki bəzi məqamlarda soruşuru bilirik. Yəni oğlanlar çox qızların arxasınca gəzməyi çox sevmirlər. Axır zamanlarda belədir. Yəni Yəni biz nəsildə, kökdə, kənddə falan belə görürük də. Qız tapa bilmirlər. Tapa bilmirlər, uyğun bir qız tapa bilmirlər. Mənim daim oğluna indi hər halda baxırlar. 3 il qız axtardılar. Yəni uyğun bir insan alınmırdı. Yəni var, indi hal-hazırda da var, əziyyət çəkirlər. Rövşən də 8 il düşdü qızın arxasınca. Harada görmüşdün ki qızı? O vaxtlar mən... Radiolarımızın birində işləyirdim, prodüser kimi. Sevda orada keçirdiyimiz bir oyunun qalibi olmuşdu, hədiyəsini götürməyə gəlmişdi. Orada tanış oldu. Nə hədiyə götürdüyü özdə. Sonra nə oldu? Ən böyük hədiyə götürüb. Ondan sonra biz telefon əlaqə saxlayırıq da, hansı ki dəvət edirik qalibi, indi özünüz bilirsiniz də bu işləri. Nömrəsi var idi də həmin vaxtlar məndə. Hər dəfə bir bəhanə ilə yığırdım. Bu da deyirdi ki, nə oldu, bu hədiyəni verdiniz, bitmədi. Hər dəfə bir bəhanə ilə yığırdım. Uzun müddət, bir haradasa bir ilə yaxın, haradasa 7 ay, 8 ay telefonla danışdı. O vaxtda da WhatsApp zadı yox idi. Ancaq SMS, MMS zadı belə şeylər idi. Sən zəng edirdin, qızla götürdün, sənlə danışırdı. Onda canında olub da. Bəyənib də o da. Bəs yaxşı, indi mən sizə bir söz deyim. Yəni canında nə, o da səni bəyənir. Yaxşı, əgər o səni bəyənibsə və telefonla sənlə danışırsa, bəs niyə sənə hə demirdi, yox deyirdi, bu 8 il axı az vaxt deyil. Hə? Onu qoy özü deyirsə. Özündən soruşun. 8 il öncə əvvəl hər şey fərqli idi. Əvvəl danışırlar, daha sonra... Bir dəqiqə, özü istəyən mikrofon yandırır zəhmət olmasa. Aha. Hə. 8 il öncə hər şey fərqli idi, tez güvənmək yox idi, indiki devir məsələn sosial şəbəkələrdir, hər kəs şəkillərini yükləyir, görürük, tanıyırıq, üzr istəyirəm. Hani əvvəllər elə deyildi, əvvəl ən azı bir il danışırdıq, daha sonra güvən, hələ bir ildən sonra da güvən yaranmırdı. Yenə də fikirləşirdik ki, fikri ciddi olmaz və yaxud və s. Daha bir il, il yarım belə danışdıq. Daha sonra elə oldu ki, biz görüşməyə qərar verdik. Yenə də görüşəm. Bizim ilk görüşdüyümüz restoranı xatırlayırsan? Bəli. Adı nə idi? Restoran idi. Aha, sonra nə oldu? Daha sonra biz görüşməyə qərar verdik, amma maraqlı tərəfə odur ki, biz görüşəndə ilk görüşdən belə bizdə böyük bir sevgi yaranmamışdı. Sizdə yoxsa səndə? O deyir, mən ürəyim gedirdi onun üçün deyir. Bəlkə də ürəyi gedə bilər, amma bəlli etməyib. Amma bizdə hələ ki, güvən o qədər də çox deyildi. Biraz da Rövşən o zamanlar başqa cürə idi, indi daha başqa cürə idi. Biraz efir adamı idi. Haradasa çəkinirdim, qorxurdum ki, efir adamdır. Onun çevrəsində çox hanımlar ola bilər, yan ola bilərəm. Elə bilim deyirsən ki, efir adamıdır, o keyfiyyətsiz insanlar. Yox, yox, yox. Düz deyib də, yalan deməyib ki, orası düzdür məncə. Çevrəsində çox hanımlar olduğuna görə biraz güvənim az idi. Daha sonra yenə biz görüşdük, zaman keçirdik, yenə də amma haradasa biz sonumuzun birlikdə olduğunu düşünmürdük. Məsələn, mən elə düşünmürdüm, fikirləşirdim. Hələ, yəni ilk gündən bizdə sevgi olmayıb. Bizdə hansı ki, bu 4-5 il ərzində, yəni 4-5 il ərzində biz daha da doğmalaşdıq bir-birimiz. Çünki hər saniyəmiz birlikdə keçirdi, hər yeri birlikdə gedirdi, hər dəqiqəmiz birlikdə keçirdi. Yəni sevgidən yana biz doğmalaşdıq. Bəli, birinci bizdə doğmalıq oldu, daha sonra sevgi yarandı. Necə Arzu bəy?
Oğlan friendzone'ya keçmişdi, xəbəri yox idi, amma oradan zəfərlə çıxdı. Yəni deyirsən saydığınızsa görfələyiniz. Yaş bu 8 ildir, demək siz takılırsınız, bir yerdə gedirsiniz, hər yerdə məclisə, qohum əqrəbə də bilir. Bəli. Amma nə nişan var idi, heç nə? Rövşən biraz evlilik məsələlərinə qaçan biri idi. İndi yaxşısı, birdən, bax bu çox maraqlıdır, birdən 8 ildən sonra bu fikrindən dönərdi, başqa bir qızla gedib evlənərdi. Sən çox böyük risk eləmsən və ehtibar eləmsən. Mən artıq o 8 ilin tamamında mən artıq Rövşənin nə qədər mənə bağlılığını hiss edirdim. Yəni, biz-birimizə çox bağlıydı. Rövşən hətta məndən daha çox mənə bağlıydı. Demək, tam olaraq mən əl almışdım. Mən Rövşənin hər huyunu bilirəm. Yəni, onun xarakterini, onun hər hərəkətinə bələdəm, hər bir şeyinə bələdəm. Bəs evlilik onun təklifi necə gəldi ən əsas? Evlilik təklifi biz Türkiyəyə getmişdik ailəmizlə. Onda mənə qız küləsində evliliyi təklif etdi. Aynen. Bu da necə oldu? Bu qız küləsində belə dedilər o belə aya baxırsan, o ona dedim bir ona bax. Bu da bir baxırdı, mən də həmin vaxtı üzüyü hazırlayırdım. Yəni üzünü çevirən kimi riski dedim ki, bəs bəlkə evlənərəm. Çox gözəl. Çox gözəl. Ümumiyyətlə, bax bu Dilara xanım, belə cavanların o aşk hekayəsini eşidəndə adam çox yaxşı olur, hə? Belə çox müsbət olur insanda, gözəl hisslər yaranır. Elgüz bəy, mən bu gənclərə baxanda Leyli Məcnun əsəri yadıma düşdü. Çox gözəl ki, 8 il bir-birlərini izləyib də, bu belə çox nadir hallar olur. Sizin dövrdə necə idi? Məsələn, siz çox üzr istəyirəm, yoldaşınız necə? Elə mən nə işin dedim, məni 21-ci əsrin Leyli Məcnun adlandırmışlar yoldaşını. Sizdə belə böyük məhəbbət var idi yoldaşınız? Məhəbbət var idi. O qədər idi ki, üzr istəyirəm, o vaxtı qaçmaq sözü yasaq idi. Bizim ailə üçün, nəsil üçün ümumiyyətlə yasaq idi. Bir az sonra yoldaşım olacaq nişandımdan nişan gətirmişdi, incimişdim. Qardaşım üzüyü çıxartdı ki, böyük qardaşı, özü də çox qorxurdum hamından, ailədən kişiyim mən idim. Dedim, qaçacağım. Atam dedi, ver üzüyü, qaçar, dedi. Reklamlardan sonra qaldığınız önünü davam edəcəyik. Verişimizə yeni qoşan tamaşaçıları salamlayırıq bir daha. Xoş gəldiniz, zəfər gətirdiniz. Demək, bir xanım gəlmişdi verilişə, o çox kök idi və bizdən xarş elədi ki, ona kömək eləyək. Xatırlayaq, dostlar, xatırlayaq. Bir necə xanım xatın görülürsünüz amma. Çox üzr istəyirəm, necə yaşınız var sizin? Yaxın tutun mikrofonu. 42 yaşım var. 42 yaşınız var, sadəcə kök olduğunuza görə. Amma belə şirin kökdür, yox? Amma çətin ödə onu yerimək indisidir. Əlbəttə, əlbəttə, əlbəttə. Neçə kilosuz? 148 kilo. Maşallah, maşallah. 148 kilogram. Bizdə olub. Çox rahatlıqla deyirik xanım. Olub. Bizdə 200-ə yaxında olub, 180-də olub. Yəni, əməliyyat neçə əldir, əlləşirəm ki, mən olum. Amma mənim himayəmdə svebral iflişdi nəvəm var. Hə, canım, anasın... Atasız. Atasızdır, hə. Siz baxırsınız ona. Ona görə, ya, mənim üçün biraz problemdir. Onda biz siz deyin, ya, biz qoy, şey, müzakirə eləyək, 6-cı gün deyərik xanımın. 6-cı gün cavabımıza deyərik. Qoy, onda biz qərar, bir nəfər də var, onu da baxaq. İnşallah, onu da vəziyyətlə baxaq, görək nə. Elə deyəm. Və bax, gördünüz, xanım çox kök idi, aşırı kök idi, serebral iflic nəvəsi var idi və əziyyət çəkildi, uşağa baxmaq lazımdır. Qız gedir, çörək qazanır da, uşaq da, bilməm, deyəsən, səhv eləmirəmsə, deyəsən, atasız idi, hələ? Hə, atası qoyub getmişdir onları, qadının kökülünə görə işləyə bilmirdi və qız işləyirdi, bir tək qız. Nənə də baxa bilmir, hərlənə bilmir, uşağın qayğılarını çəkə bilmirdi. Bax, belə bir vəziyyət idi, biz bu xanımı qəbul etdi və 3 ay keçib üstündən və 3 aydan sonra bu xanım necə görünür, necədir, buyursun, gəlsin. Xoş gəlmişsiniz. Çox gözəl.
maşallah. İndi bak yaşınızı indi size vermek olur. Ve bakın hatta yaşınızdan da aşağı görünürsünüz. Neçə kilo arıqladınız? Yaxın tutun mikrofonu, zahmet olmasa. İlk önce çok sağ ol deyirəm İlgiz mənim sizə. Doktoruma çok sağ olun doktor. Hiçbir şey olsun. Allah sizden razı olsun. Deyirəm kız gələn sayıdan gələn kız. Bəli. Dünya gözəl, nə gözəl kızınız var sizin maşallah. O cürə gözəl kızın bəxtinə bak. Ya ən çalışır, gözəl olduğuna görə. Keşke onun bəxti de gözəl olardı. Elə hifzələrəm ki, mən çok pis oluram. Nəsə, belə də qismət beləymiş. İndi nəvənizə baxa bilirsiniz? Çox yaxşı. Ha, yaxın da mikrofonu. Allah razı olsun. Çox sağ olsun. Necə hissediyorsunuz özünüzü? Çox yaxşı. Ya ağrılarız, ay nə bilim burada ağrı var, yox, orada onu yiyə bilmirəm, bunu yiyə bilmirəm. Doktor bunu sübut edirlər. Özünü hiss edirəm, mən 220 davli. Heç nə, 220 davli ilə aynı. Doktor özü bilir. Necə? Mən getdim müayinəyə, 220 davli ilə aynı. İndi 120-nin 80-də çox yaxşıyam. Maşallah. Rahat edirəm. Hətta təzyiqiniz də düşüb aşağı. Çox. Şəkərim də düşüb. Şəkərim yoxdur. Gözləriniz parlayır artıq. Siz bizi necə həyat sevər görünürsünüz çox. Çox yaxşı. Nə yaxşı gələndə çox belə pasimist idiniz. Həyata başqa cür baxırdınız. Çox belə. Amma indi nə yaxşı olub, həyatınız dəyişir. Allah razı olsun doktor. Təbrik edirik. Yeni həyatınızı təbrik edirik. Çox sağ. Doktorunuza bir alqışlar gəlsin. Keçən sezon axırıydı. Yeni sezon barəsində hələ yeni ildə yeni şeylər dəyişilir. Proqram ola da bilərdi, olmaya da bilərdi və s. Amma biz xanımı proqramın axırıncı günü, keçən sezonun axırıncı günü götürdük. Qəbul etdik, bəli. Əməliyyat elədik və o birisi həftə proqram artıq dayanmışdı göstərə bilmək, təqdim edə bilmədik. Biz yəni ki, tətilə çıxmışdıq. Bəli, tətilə çıxmışdıq. Allah eləməsin ki, bizim verilişimiz dayansın. Dayansan sözünü işlətməyin, xahiş edirəm. Bəli. Tətilə çıxmışdı. Tətilə çıxmışdı. 3 aydan sonra deməli biz təkrar bərabər çıxdıq. Çünki ona söz vermişdik ki, əməliyyat eləyəcəyik. Əməliyyata təxminən 150 kiloda girmişdik. 3 ayda tam 30 kilo atmışıq. Maşallah. Bəli. Amma bu hələ başlanğızdır. Gözəl. Bu hələ başlanğızdır inşallah. Sezonun sonuna qədər təxminən Aytan xanıma 60 kiloda biz təkrar bura qəbul edəcəyik. İnşallah. Full dəyişmiş şəkildə. Bəli. Bəzən insanlar bunu bir gözəlləşdirmə əməliyyatı kimi başa düşür. Bu əməliyyatın gözəlliklə bir əlaqəsi yoxdur. Gözəllik məqsədilə icra olunan bir əməliyyat deyil. Amma əməliyyatın içərisində gedişatda gözəlləşmə də var. Bu da əməliyyatın gözəl yönlərindən biridir. Əməliyyatı biz ona görə edirik ki, bu təxminən insan vücudunda 30 kilonun üzərində olan artıq piylərin yaratdığı xəstəliklər bu əməliyyatla bir yerdə yox olub geçsin. Necə ki, təzyiq xəstəsi idi. Biz əməliyyatda təzyiqin 230-dan aşağı sala bilmirdi əməliyyat zamanı çox xüsusi, ən deməli, möhkəm dərmanlarla, ən yüksək dozlu dərmanlarla. Amma əməliyyatdan sonra bəli. Bu da xalqın mədəsi. Çox yaxşı. Yarısı da, hələ bu mədənin yarısı da. Demək dostlar, gördüyünüz kimi neçə ildir? 4 ildir Elgizli izlə verilişi. Maşallah artıq 4 yaşımız olacaq. Biz fəaliyyət göstəririk. Birinci gündən Elşad Rızaev bizimlədir və görün nə qədər insanları biz sağlamlığına qovuşdurmuşuq. Və bu insanlar, mən sayını itirmişəm, bilmirəm nə qədərdir. Özünüz görürsünüz də. Demək olar ki, hər həftə biz onları çıxadırıq. Və bir nəfər də olsun, həyatından məmnun olmayan insan yoxdur. Bizim demək, əl işlərimiz yüksək səviyyədə. Aksiyamızda iştirak edən insanlar bura gəlib aksiya şəklində biz bunlara xidmət göstəririk bu insanlara və çox da xoşbəxtik buna görə. Və bir insan belə şikayətçi olmuyor, ay buram ağrıyır, ay oram ağrıdı, ay başım ağrıdı, ay yemək yiyə bilmirəm, ay halsızam, ay belə bir şeylər yoxdur. Hamısı işinin başındadır, insan, onların arasında çoxlu tanımış insanlar da var. Özünüz görürsünüz, həkimlərimiz var, Xariqa həkim, Esmira həkim və digər, məsəl üçün, insanlıq yenə də olacaq həkimlərimizdən, bizim verilişimizin həkimləri yox, digər həkimlər də müraciət edirlər, Elçət bəy onları da əmanət eləyəcək inşallah. Ona görə siz də normal, belə gözəl, glamur həyat yaşamaq istəyirsinizsə və köksünüzsə aşırı Elşad Rızaevə müraciət edin. Bizim doktorumuzun telefon nömrəsini yazın. Aksiyalarımız var 055-506-30-30. 055-506-30-30. Olimp hospitalda da aksiyalarımız orada həyata keçirilir dostlar. Demək belədir vəziyyət. Biz qəbul edirik. Bax, xanımı qəbul elədik.
həyat yoldaşı yox. Qızın həyat yoldaşı yox. Uşağın da vəziyyəti belə. Mən çox uzun uzadı danışmaq istəmirəm bu haqda. Onu qəbul. Elə insanlar var ki, tez. Məsələn, burada bu xanım bütünlükdə endirim. Heç nə. Məsələn, elə insan var, deyir ki, Elgiz müəllim, mən qəbul edin 50%. 50%. Bizdə nə qədərdir indi qiymət aksiyamızda? 4-5 min manat civarı. 4-5 min. Siz bilirsiniz 30 min euro deyə Almaniyada bu əməliyyat. Amma Almaniyadan gələn qız burada bizə dedi ki, bizdə 30 min eurodur. Siz təsəvvür edin, görün nə ucuzdur. Və həkim də peşəkar professional. Dəyərləndirin. Yarı-yarı da biz gəlsəz verilişə, onun 50%-li endirimini də biz həyata keçiririk və içindən də seçirik ümumiyyətlə pulsuz ödəyicilərimiz. İndiyə kimi eləmişik çoxsunu. İnşallah. Bak bu şekilde devam ettirir. Yeter ki doktorumuza müraciət eləsin. Teşekkürler. Var olun. Çok sağ olun. Çok sağ olun. Çok teşekkür ederim. Sağ olasın. Allah eləsin hamı öz həyatından məmnun olsun. İndi keçək digər məsələlərə. Bizim aksiyamızda çox dəyərli varikoz həkimi Arzu bəy iştirak eləyir. Arzu həqiqətən də möcüzədir. Vallahi. Çünki o qədər o damarlar elə bil ki biz hərdən olur bu adam açırsan işti belə. Orada şunlar belə burada keçir. Allah baxırsan ki ay Allah burada tər ayırasan sən. Hələ bu şunurdur ya. Bir də var ki o damarlar o şəkildə gəlirlər bura. Mən elə qorxurdum əvvəl. Deyirdim ay Allah bu damarları bu necə düzəldəcək? Bu kişi necə onu düpbədüz elə. Allah haqqı çox belə. Mən hələ də qorxuram. İnanmıram. Həmişə belə bilirsiniz mən çox bu çox siz məsuliyyətli işdir. Bəlkə qıraqdan baxana belə qarmaq arası gələr, elə bilə gələr. Sən bir həkimi xalqa təqdim edirsən və deyirsən, birinci təqdim edirsən. Amma sonra çox, məsələn, baxırsan, işini araşdırırsan, elə eyni vaxtda gedir bu prosesdə. Artıq sən bunun işini biləndən sonra, ki bu adam peşəkardır, ürəkli olursan, xalqa da ürəklə deyirsən ki, ay cəmahat, bu kişinin yanında gəlin. Mən sabah iki... Mən qarğış yiyəsi niyə olum ki? Niyə mən qarğış yiyəsi olum? Neyimə lazımdır? Deyək ki, mənim nə asılacağım var ki həkimdən? Neyimə lazımdır? Mən cəmaat geçsin, məsələn, doktorumuzun yanında peşəkardan uzaq olan doktor, heç mən cəmaata deyərəm. Həyatda deyək, öz-özlə qohumlarımdan birinci başladım. Rasiyanı bütün gəzmişdilər onlar. Onsuz da bu qadın hər yeri gəzmişdi, müsibət idi. Ayağımda damarlar belə-belə. Dedim, bir dəniyək. Getdi kişi onu elət şəkildə. Onu malicə elədi, elə şəkildə əməliyyat elədi ki, and olsun Allah. Bax, bir Allah şahiddir, bu əziz günə and olsun deyirəm. Hər həftə o 5-ci günü onlar mənə alqış edir, yazırlar mənə. Ki, sən necə o həkimə biz getdik. Ona görə də mən bu adamı, ona görə ürəkli deyirəm ki, bu adam həqiqətən peşəkardır. Adam indi peşəkar olmasaydı, o boyda Səudi Ərəbistanında, Kirxarı Universitetində öz sayısı direktor qoyardılar onu. Yəni ki, bax, gəlin indi siz xəstə indi bir dənə də xəstə təqdim eləyəcək. Vay, vay, Ofeliya, baxa bilmirəm sənə, baxa bilmirəm sənə. Bu elə gözəl idi əvvəl, laf qabaqlar. İndi də gözəl. İndi də gözəl deyib, nasıl bu qaşlar, bu nədir axı bu, ay Allah, ay Allah, ay Allah. İndi bax, sən gəlmişsən arzu doktorun yanına, baxın, bax, əməliyyatımız bu şəkildə keçir. Hər zaman sağlamlıq keşiyində duran xanım, bugün məşhurtə xanımın sağlamlığının keşiyində siz duracaqsınız. Allah, Allah qoysa, can sağlığı versin, həməşə sağlam, gümrah olun. Əməliyyatı indi başlamış sayılır. Hal-hazırda əməliyyat gedir, gördüyünüz kimi, amma... Çox batır elə. Xəstələriniz necəsiz? Yaxşı. Necəsiz? Xanım özü də gördüyünüz kimi ayaq keçirdi əməliyyatı, hər hangi bir sıxıntısı yaşamadı. Ofeliya. Ofeliya, deyir ki, de görüm sən nə deyir o adam tamaşada. Bu şey, hə? Yox, heç sən də, Əhməd Arad nədir? Mən Dezdamonadan danışıram, klasikada şey. Bu getdi, şey, o da gözəldir, söhbət onda deyil. Bax, bu qaşlara görə, bu gözlərə görə mən səndən çox incirəm ki, sən gözəl bir xanım idin. Çox gözəl bir xanım. Sonra da məsələn, mən səni astafla, pis başa düşürməsin də, deyərlər ki, indi qadın gəlib, eləyiblər, eləyib, bugünə salıblar.
Bəs mən səninlə danışdım, gəl mənim həkimlərimin yanına, gedək onlar düzəldəsən. Çox gülərüz qadınsan. Belə bax, bax, dəyən, bax, belə dəyən. Elə bir ki, dava eləyəcək adamdan. Adamı elə bir ki, üstə hücum eləyəcək. Qəzəbli görünür. Qadını biz nə ediblər? Qəzəbli bir varlıq kimi ediblər. Ona görə, bax, belə olub. Onun üçün də bugün Arzu doktora sizin müraciətiniz çox yaxşı peşəkara gəlmişsiniz. Çünki elə damar, demir, adını çəkmirik. Tanıdıqlarımız var ki, çox belə bərbat halında olub onların ayaqlarını, damarlarını, əməliyyatı. Amma Arzu doktorun yanına siz gəlmişsiniz. Demə sizin bugün uğurlu olacaq. Yəni sizin İnşallah. İndi ayaqdan bunu deyib, komplek lazımdır işləm. Bir dəqiqə deyəm. İndi məsələn, dedi ki, diri yoldaşın yoxdur. Mənə bildim, sən ərdəsən, ərdə deyilsən. 17 yaxın tut. Uşaq da yoxdur. Yox, 7 il aylar olmuşam, uşaq yoxdur. Amma uşağa görə boşadılar səni. Nəysə, özüm istəmədim ki, yəni ki, bəlkə gedər hə. Qismət. Kaş indiki dövr olaydı. İndi elə hasatdır ki. Hə. Elgiz bəy, nə ki düzə hər dəfə verilişdən baxırdım, hər dəfə özümdə olurdum, izləyirdim. Arzu həkimin də işlərini çox hədsiz dərəcədə düzdür. İndi mən kiməm ki, müzakirə eləyim Arzu həkimi. Çox savadlı, çox ziyalı, çox gördüyü işlər də göz qabağındadır. Axır ki hər dəfə deyirdim ki, gedim İlgiz. Məndə vunutrundadır da belə o qədər hiss olunur hər. Amma belə çox incidir. İnanın bəlkə 18 ildən çoxdur. 3-cü dərəcəlidir. Hər dəfə də deyirdilər elə həkimlər özü də deyirdi ki, onu bunu gətirirsən, operasiya elətdirirsən. Düzələcək. Doktorumuz səni qəbul edəcək inşallah. Həqiqətən də çox düzgün ünvana gəlmisən. Arzuya eşq olsun. Həqiqətən çox yaxşı bizim dəyərli doktorumuzdur. Onu isə səviyyədə bir səhətə keçəcək, ayağında elə bir anadan gəlmə olacaq. Mərhaba, bəs deyir tənhalıq insanı üzür. Cüt gəlir insan bu dünyaya. O bir də evin, eşiyin, gözəl şəraitin. Tək tənha darıxmırsan bəsən? Valla, heç o qədər ki, iş, güc, ora-bura qaçıram, yenə də. Yəni yani ki, gəlir soyuq divarlar, deyirik. Düzdür, düzdür. Dört divar, soyuq ən, divar. Ən çətin anlar o an olur ki, yeni il gecəsi, Novruz bayramı, qurbanlıq bayramı olanda tənhalıq. Mən sən bir dənə söz deyim, sən mənim deyirəm, bu qaş gözdən yeni il gecəsi, heç kim sənin üzrə baxmaqdadır. Ona görə də, ona görə dostum deyə mənim. Mənim dostumdur. O biz birimizdən gör neçə ildir birimizi tanıyırıq. Mən çox istəyirəm, həqiqətən. Mən istəyirəm ki, o yaxşı olsun, ona yaxşı olsun. O tək qalmamalıdır. O bu qaşlarla gözlər. Ona indi gör mən sənin üçün sən göndərəcək birinci xariqan yanına. Ondan sonra bir əl gəzdirsin sənə. Ayaq damar məsələsində həll eləyəcək. O da super yüksək səviyyədə. Mən istəyirəm sən xoşbəxt olasan. Yaxşı olsun. Əvvəlki görünüşün ki, mən səni tanıyırdım. Bilirsən nə gözəl idi. A bir də bunca çox gözəl idi, çox gözəl qadın idi. Sonra mənim vallah bir dəyişdi. Mən gələndə vəcə tanımadım. Nə qədər məni tanışdırır ki, yadıma gəl falan va falan. Aa, əlim üzümdə qaldı. Amma ən yaxşısı odur ki, çox həyat sevərdi, çox həyat sevərdi və onun heç dünya qədər vecinə deyil. Özünü xoşbəxt hiss edir. Başa düşürsən? Bu çox vacibdir insan üçün. O çox vacib bir məsələdir. Ayağını da inşallah doktorumuz əməliyyat edəcək, olacaqsan əla. O məsələni də mən həll edəcəyəm. Çox sağ ol. Ondan sonra da ailə qurarsam 31 dekabr gözəl bir bəy əfəndi ilə üz-üzə dayanıb yeni ilin son günü qeyd edəcəksən. Qanunlarım. Sağ olun, İlgiz Bey. Sağ olun, qəbul edirik sizi. Doktorun nömrəsi Kəpəz klinikasında olur. Doktorumuz Səhərdin Aşımacan Arzu doktor Kəpəz klinikasındadır. Göstərir nömrəsini. 050-742-22-33 050-742-22-33 Bax, bu bizim nömrəmizdir. Doktorum, aksiyalarımız orada həyata keçirilir. Səfərlərimiz var. İnşallah gəlin və... Hə? Böyük bir səfərimiz var, başlayır. Hara? Hamını salamlayıram təkrar. Eqzimənimin təşəbbüsü ilə böyük bir səfərimiz artıq başlayır. Yəni, keçən ay çox rayonlara, periferiyə gedə bilmədik, amma bu aydan artıq fəaliyyət başlayır. 5-i Göranboy İstanbul Genetik, 5-i Göranboy'da Made Life'da olacaq. 5-i aksiyon olacaq. 6-sı Gəncə sonra... Memorial. Harda? Gəncə Memorial Hospital. 6-sı. 6-sı, aha. Heyecanlıyam, çünki artıq Naxçıvan'a da gedməyə başlayırıq. Naxçıvan'a gedir, niyə həcalı olur? Naxçıvan, yəni heç ora şeylə olmuşdur. Bu ildən etibarən artıq Naxçıvan'dan da dəvətə almışıq. Naxçıvan Diagnostika Mərkəzində 19-u olacaq. Çox gözəl şəhər. Artıq bütün ekiblə orada da əməliyyatlarımız, müayinəmiz. Yedizdirəcəklər səni orada. Onu yiyib, bunu yiyib, gəlmişəm. Onu yiyib, bunu yiyib. Yiyib gəlmişəm. Evet.
Sağ ol. İşim olmasaydı mən də gedərdim səninlə. Gör neçə ildir mən Naxçıvana getmirəm. Möhtəşəm bir yerdir, möhtəşəm. Demək, nömrəni gətirdi. Doktorumuz bax deyilən günlərdə bax Naxçıvanda olacaq, Geranboyda olacaq, Gəncədə olacaq. Əlaqə nömrəsini bir də gətirək, yazın. Arzu Kəpəz klinikasında çalışır doktorumuz. Aksiyalarımız orada olur dostlar. Və belə keçək indi bu Ayşə məsələsinə. Mikrofon verin Ayşə. Ayşə demək qardaşını gətiribdi. Oğlan deyir tamamilə huşu gedib. Başından artık ha özünü idarə edə bilmir. Biz soruş Ramil. Ramilə ver mikrofonu. Ramil, nə tərsən? Yaxşıyam. Hə? Yaxşıyam. Bu demək hansı ki Ayşə bütün gün ağlayır ki, bəs qardaşım evdə tək, soyuq divarlar. Ondan sonra xəstədir. Mən ona baxıram. Həyatımı ona həsr eləmişəm. Bu həmin qardaşıdır. Bu Ramil bax, onun həmin qardaşıdır. Demək evlidir. Neçə uşağı var? Neçə uşağı var Ramilin? Ramilə, danışa bilmir. Ver Ayşəyə onda. Hə, neçə uşağı var? Salamlayıram hər kəsə. İlgiz, bir daha təşəkkür edirəm. İki uşağı var. Artıq yaxşı idi. Keçən dəfə Süfanə xanım bizə çəkilişə gələndə. İndi axır vaxtlar Məryəm sayaqlayır. Məryəm. Böyük qızıdır Məryəm. Bəli, Məryəmin... O vaxtı gözü itmişdi, onu mən imkanlı vaxtımda gözü çəpiydi, ümididə. Hə. Ancaq Məryəm deyir... Neçəyirdi görmür uşaqlarını? Uca bir ilə yaxın da görmür. Ancaq Məryəm uca gözü də görmür, idarə də eləyə bilmir. Elgiz, mən bura şoya gəlməmişəm, son dəfə xalqımla sizdə müraciət edim. Mən bütün bacılara, qardaşlardan danışıram. Sizlərə, mən özüm, razıyam küçədə qalım. Razıyam, gedim afçan dişdim, gözəlliyim, hər şeyim. Xalqımın qabağında diz çöküb yalvaram, Elgiz. Bir dən qardaşıma kömək eləyin. Həmin məaddi, həmin mənəvi o iki uşağın yıxsın bir yerə, mənim canım qutarsın. Çox çətindir mənə, çox Elgiz. Nə iş deyə bilirəm, nə güc deyə bilirəm, mən sizə yalvarıram. Mən neyinim, ay Allah, mən neyinim, Elgiz, yalvarıram sizə. Ayğızın altında ölüm, çox xaric edirəm sizdə. Məni qınağa çevirirlər ki, mən neyinim mən yazıq, ata yox, ana yox, bir dənə buna sahib çıxsın. Bax, Allah qayın 18-i mənim kirabılım, bir-birəm qeydim, içdim, qaça-qaça qonşunma çıxsın. Ki, durma, gəl, qaçır küçəyə. Gək, səhərə qədər Elgiz yuxu yüzünə həsrətəm, yuxu yüzünə həsrətəm. Yata bilmirəm qala, deyini ki, çıxılsa boş. Ora qaçır, bura qaçır. Mən pişiklə evladım olmadığı üçün pişiklə təsəlli tapıram. Taxtaya gəlib, qızı taxta qalmıb, taxtanı yiyir. Taxta, Allah şahidim olsun. Mənim nə maddi marağım var, ev ehtiyacım var da mən demirəm ki, mənə nə salın, bir dənə qardaşıma kömək eləyin. Xalqımdan müraciət edirəm, xahiş edirəm, son dəfə bütün həkimlərdən, insanlardan, imkanlı şəxslərdən mənim qardaşım evlatları ilə barışdırın ki, mən 13 yaşımdan bunları həsr eləmişəm ömrümü, yaşamamışam. İstəmirəm, bankı var dövlətimi, heç nə istəmirəm. Bir dənə qardaşım sağlar. Siz demək köyədə qalırsınız, hə? Bax, orada qalırsınız. Aynı köyə qalırsınız? 170 manata qalıram, çox pis. Neyini yək, biz kömək eləyək, nətər bir yardım eləyək? Arzu, doktor, Elçar. Kömək ilə vəfə qoşulursan bizə. Sən həmkarındır da canım mənim. Allah kömək, başını ağrı görməsin. Hamı ki, biz də qoşulaq, biz də qoşuluruz. Başınıza dönərəm. Bu imkan olsun. Bugün bax çəkilişlə gedim bir dənə bu uşaqlarını gördürdü onlar. Həm, yoxdur da heç nə yoxdur. Yoxdur da, işləyə bilmirəm. Qardaşı xəstədir, evdə ona baxır. Baxmaq üçün də pul lazımdır. Evləri yox, heç nələri yox, heç nə yoxdur. Yəni, çox vəziyyətləri ağırdır bunların. Gedim işləyərəm İndi də bunu. İndi nevroloq, Nailə xanım zəhmət olmasa, Ramil bəy istəyirsiniz ki, nevroloq baxsın ona. Yoxdur, deyir, başıma hava getmir. Başıma hava getmir. Buyurun, Nailə xanım. Bir dəqiqə özür istəyirəm. Biz Ayşə xanımı görüşmüşdük, sezon bitməsinə az qalmışdı və müalicəsinə başlamışdıq. O zaman mənə qısa bir məlumat verdi qardaşın haqqında. Qardaşında mən düzdür, müayinə etməmişəm. Amma düzdür, biz hər dəfə proqramda marifləndirici nevroloji xəstəliklər haqqında müəyyən məlumatlar veririk. Və onu qeyd eləmək istəyirəm ki, ümumiyyətlə depressiya deyib çox insanların barmaq arası yanaşdığı xəstəlik
əslində dərmanla müalicə olunmalıdır. Bu hansısa söhbətlərlə və s. bu düzələn bir şey deyil. Çünki bu beyində müəyyən biokimyəvi dəyişikliklər nəticəsində yaranır. Ha, 15 günü keçən sizdə saydığım əlamətlər varsa, artıq sizin depresiya diaqnozu da həqiqətən mütəxəssis tərəfindən qoyulubsa, dərman müalicəsi almaq lazımdır. Nəyə görə? Çünki dərman müalicəsi almadığınız tədqirdə beynin xüsusilə yaddaşla əlaqədar olan bölgələrində quruma başlayır, kiçilmə başlayır və bu çox böyük çaplı elmi tədqiqatlar vasitəsindən sübuta yetirilib. Ona görə də depresiya diaqnozu qoyuldusa, bu diaqnozu qoymaq üçün aşağıda qeyd edəcəm müəyyən əlamətlər. Bunlardan ən azından ikisi sizdə varsa, vaxt itirmədən müraciət edin, vaxtında sizə kömək edə bilək. Əks halda, bax, müxtəlif əlamətlərlə özünü göstərə bilir, ağırlaşmış vəziyyətə gəlir, insanın sosial həyatı pozulur, nə işləyə bilir, nə yaşaya bilir, nə şəxsi həyatı var onun. Heç bir şəkildə nə özünə, nə də ətrafındakı insanlara faydalı deyil. Bu iki dil təzə başlayıb. Məkə, koko, kiki. Qriba belə bir Japon dil, belə. Kuva belə dillə danışır, and olsun Allah, çəkib onu ilgizə atacaq. Ancaq belə, və belə şeylərlə danışır. Yəni depresiya deyəndə... O tərk eləmir, bax, hiss edirsən, Nailə xanım, görürsünüzsən, heç biz nə danışırıq, heç bunun haqqında danışmırıq. Bəli, artıq o içinə qapanması var, başqa əlavə müəyyən orada başqa nevroloji əlamətlər də var. Depresiya deyəndə çox insan belə başa düşür ki, əhval ruhiyyəsi yox kimi görünə bilər bir insan, amma belə deyil. Düzdür, bu qeyd eləyəcəyim əlamətlərdən ən çox görüləni nədir? Bir insanın əhvalsız, ruhsuz görülməsi və bu 15 gün davam eləyirsə artıq. Amma bunun əksi də ola bilər, çox əsəbi görünə bilər, çox agite deyirik biz ona, yəni çox əsəbi, hirsli görünə bilir. Bununla yanaşı yeməsində baxırsınız ki, bu insanın iştahı ya azalıb, ya artıb. Səbəbsiz yerə, yəni mədə bağırsaq sistemində bir xəstəlik yoxdur, get-gedə kilo verir və yaxud da kilosu get-gedə artır. Bu da depresiyanın bir əlamətidir. Yuxusu pozulubsa, çox yatmağa başlayırsa, yuxusuzluq başlayıbsa, bu da depresiyanın bir əlamətidir. Bundan əlavə iş keyfiyyəti, diqqəti çox tez-tez dağılır. Diqqətini toplayıb işinlə məşğul ola bilmir, kitab oxuya bilmir, işini keyfiyyətli icra eləyə bilmir. Bax, bu əlamətlər varsa mütləq depresiyadan şübhələnmək lazımdır və dərman müalicəsinə qəbul başlamaq edirik, lazımdır. Qəbul edirik xəstəni. Qəbul edirik, inşallah. Xəstəni qəbul edirik və bizim rayondan gələn xanım vardı, hansı ki bizə bildirirdi ya ki, qum atırlar elçilərimin başına, daş atırlar. Hə, o qızı biz qəbul etdik, baxaq, sujetimiz var. Aça bilmirsən, mən kömək edeyim sənə. Açılır. Sol ayağında və sol əlində hər ikisində sərtlik var. Açıb bağladığımız zaman sərtliyi görmək mümkündür. Kənardan da baxın, iradəsinə tabi olmayan şəkildə yığılma var. Bir ayağın birini önə doğru qoy, bax, mənim kimi qoy, baxın. Dayana bilmir, amma müvazinətini itirir. Uşağın əli 2 yaşından belə yumulmuş vəziyyətdədir. Orta üstündə itlər zorlar. Hərəkət vaxtı titrəməsi itdi. Ayaqlarımızda gücsüzlük var. Hansına vurur ağrı? Ağrımaz. Var mı belə vuran ağrı? Bu yerdən bu bax özündür. Diaqnozu artıq aydınlaşdırdıq, dəqiqləşdirdik. Və sizin müayinədən sonra pərvanə alə qura bilərmi? Yəni bu müayinədən sonra. O hissəsini efirdə açıqlayacağam. Yaxşı. Və xanım gəlib bir. Gəlin zəhmət olmasa, Ağgül xanım. Hoş gəlmişsiniz, səfa gətirmişsiniz. Demək, xanım bizə müraciət eləmişdi, Nailə xanımın qəbuluna düşdü. Mən sizə bildirmək istəyirəm ki, Nailə xanım, maşallah, maşallah, peşəkar öz sahəsini yüksək səviyyədə icra edən aksiyamızın həkimi, dəyərli həkimdir. Bilirsiniz, uzman nevroloqdur. Türkiyə Ege Universitetində nevrologiya üzrə uzmanlıq üst təhsil alıb. Amerika Birləşmiş Ştatları Minnesota Universitetində nevrologiya üzrə uzmanlıq üst təhsil alıb. Hazırda Can Klinikasının baş həkimidir. Bakı Nevrologiya Mərkəzinin rəhbəri, Amerika Nevrologiya Təşkilatının üzvüdür. Mən bildirmək istəyirəm ki, görürsünüz ki, nevroloqlar çoxlu dərman, elə yazırlar belə-belə siyahlar camaatın canına doldurlar o dərmanları, iğnələri. Bizim
Nailə doktor, yəni onun metodikası superdir. Çox yüksək səviyyədə. Yəni na belə müstəsnə hal olur da ki, bu dərman lazımdır məsəl üçün bu belə bu şəkildə demək ki, müalicələri həyata keçirir. Doktorumuz həqiqi peşəkar həkimdir və üst təhsil alıb öz sahəsindən bağlı. Hər kəs müraciət eləyə bilər. Peşəkar həkimdir, tanınmış həkimdir, klinikanın rəhbəridir. Bəzi insanlarda bu biraz həkimin qəbuluna düşmək əl çatmaz kimi görünür, amma belə deyil. Qapı pəncərə üz-üzə açıqdır. Hamı, bütün imkanlı, imkansız insanlar üçün bizim qapımız üz-üzə açıqdır. Müraciət eləyə bilərsiniz doktorumuza. Ağgül xanım, necə hiss edirsiniz öz-üzü? Yaxşısınız, baba sizsiniz sözü. Amma onurğamla çanağımda ağrı var. Aldım müalicə. O başqa həkimdir, onu inşallah. Amma nevroloji əsəblər sakitdir. Hə, yaxşıyım. Həyat, sevirsiniz. Ondan sonra o yaşadıqlarınızı da yaşadınız. Çox sağ ol, çox sağ ol. İlgiz müəllim, sağ ol. Sizə təşəkkür edirəm, çox sağ ol. Çox sağ olun, var olasınız. Və çox sağ olun, buyurun. Çox təşəkkür edirəm. Və bütün nevroloji problemlər, depressiya bu dəqiqə pis vaxtıdır. Ondan sonra nevrologiya ilə bağlı, bax, kimin nə problemi varsa Nailə xanıma müraciət edə bilər. Doktorumuzun nömrəsi gətirsin, ekranlara zəhmət olmasa yazın. 051-684-54-15 051-684-54-15 Aksiyamız olur. Can klinikasında Amerika səfirliyindən yolu Mumurs tərəfində, üzbəüz. Kişən Mumurs tərəfində, elə görəcəsiz tində Can klinikası. Bütün aksiyalarımızı biz orada həyata keçirik. Demək, Vəfa xanım, demək, həm sənin ev pulu verdi, 2 ay, həm qiymətli, çox təşəkkür edirik. Allah münəvvəzini versin. Götür, canım mənim. Ha, tamam. Allah köməyin olsun. Və Ramili də çalışacaq ki, balalarından görüşdürək. Balalarından görüşdürək. Vəfa xanım, Allah sən razı olsun. İlki səndən Allah razı olsun. Ha. Sənin vasitəndə gəlirəm. Rəhbərliyinizə təşəkkür edirəm. Ha. Vəfa, Allah təzə doğulan evladınızı min budaq eləsin. Amin. Onun neyin ömürlüyünü üçün çox sağ ol, canım. Sən evladın. Çox sağ ol, əzizim. Allah köməyin olsun. Gözəl bir mahnı gəlsin. Vəfadan sonra cütlüklərin toyunu nümayiş etdirəcək. Rövşən bəylə, Sevda xanımın toyu necə keçib? Çox təşəkkürlər. Mən ona görə ağlayıram ki, mən bugün qardaşım sizin sayənizdə, İlgizin sayəsində, İlgiz yetimim. Amma qoy örnək olsun mənim, rəfiqələrim. O söhbətdə 405 sumatdan getmir. Mən sizin yerinizdə utanıram ki, Vəfa xanımda olan ürək sizdə olmadı. Olmadı onlarda, İlgiz, olmadı. Olmadı. Öfürəm səni, Allah səni qardaşını saxlasın. Evladısı, söhbət məqqına məni. Qardaşdır bu, qardaş. Qardaşdır, İlgiz. Mən baş əyirəm sənin qarşında, ona görə ki, yox, buna görə yox. Mənə başa düşür. Mən sizi ilə fəxr edirəm, Allah sizin ürəyinizə görə versin. Utansın mən rəfiqələrim. İlgiz, İlgiz. İlgiz mənə görə çox əziyyət çəkdi. Heç olmasa məni yotarım, İlgizə də dəstək olmadı siz. Allah mən İlgiz var olsun, İlgiz var olsun, var olsun, var olsun. Allah köməyin olsun, inşallah. Nailə xanım qardaşı da qəbul edəcək, onun nevroloji problemlərlə bağlı da məşğul olacaq. Hər şey yaxşı olacaq, Ayşə, narahat olma. Və bizim... Mən özür istəyirəm, Nailə doktor açıqlamadı. Bir də mən çox maraqlıdır, Pərvanə ailə qura bilər də. Hə, Pərvanə doğrudan ailə qura bilər, yoxsa yox, bu yaxşıdır. Aha. Biz keçən efirdə bu Pərvanədən söhbət getmirik, o qız yoxdur, biz müalicə elədik, ondan söhbət. Camaat çaşar. Kəş bundan da söhbət gedərdi. Buyurun. Bəli, ana balaya baxmışdıq, Pərvanə xanımla anasına baxdıq. Anasında müayinəsinə baxdıq, Parkinsonian tremor dediyimiz əl titrəmə növü var idi. Müayinələrini etdik, müalicəsinə başladıq. Qızda da bədənin sol tərəfində, həm qolunda, həm ayağında distoniya dediyimiz bir hərəkət pozulma növü var. Həm anada, həm qızda beynin eyni bölgəsi, bazal qanqlionar bölgə dediyimiz hissədə xəstəlik var. Yəni, hər ikisinin problemi eyni mənşəldir və qızda təəssüf ki, anadan gəlmədi. Böyük ehtimal ki, genetik bir
xəstəliyidir. Düzdür, onu ailə başqa bir şeylərlə əlaqələndirir, amma belə deyil. Bu genetik bir xəstəlikdir. Mən düşünürəm ki, evlənmək haqqında düşünməsi bir qədər doğru deyil onun vəziyyətində. Çünki bu ciddi bir xəstəlikdir, ömür boyu müalicəsi davam etməsi gərəkən xəstəlikdir, daim təqibimizdə olmalıdır. Və belə insanlar da əminəm ki, mən çoxdur, xüsusilə bizim bölgələrimizdə. Hansı ki, onlar əl titrəmələrini çox vaxt ciddi almırlar, deyirlər, yaşlanıb əli titriyir, əsəbidir, əli titriyir və s. Və yaxud da pərvanədəki şikayətlər kimi bir yer işində problem varsa, qolunda, ayağında yığılma varsa, bunu qorxuya, stresə və s. bağlamaq doğru bir şey deyil. Bunlar ciddi nevroloji xəstəliklərin əlaməti ola bilər. Ona görə müayinəni gecikdirmək olmaz. Biz vaxtında müalicəyə başlayanda hər zaman deyirəm, daha yaxşı nəticələr əldə edə bilirik. Amma xəstələr çox gec halda müraciət edirlər və bu boşluq da bu səbəb də əslində bizdən qaynaqlanır. Çünki demək ki, yaxşı maarifləndirməmişik, demək ki, insanlara bu nevroloji xəstəliklərin əlamətlərini yaxşı çatdırmamışıq. Amma sizin bu möhtəşəm layihə həm xeyirli bir layihədir, çünki insanları evləndirmək üçün gəncləri, orta yaşlı insanlara bunun məsuliyyətini başa salırsınız, araşdırmaq lazım olduğunu başa salırsınız. Eyni zamanda biz də qeyd elədiyim kimi, bəli, bu açıq qalan bir mövzunu, hansı ki olduqca insanların bu mövzuda bilgiyə ehtiyacı var. Sizin vəsilənizlə, sizin vasitənizlə biz də insanlarımızı maarifləndirmək üçün. Qoşulan tamaşaçılar, salamlıq bir daha. Xoş gəlib, safa gətirmişsiniz, dostlar. Gününüz uğurlu olsun. İşiniz, gücünüz gözəl nəticə versin. Ruzu bərəkətiniz bol olsun. Xəstəliklərdən uzaq olasınız inşallah, əzizlərim. Və demək, bir iştirakçı gəlib. O iştirakçını qəbul eləyək, sonra toy görüntülərini biz diqqətə çatdıracaq. Gəl, zəhmət olmasa. Salam, hər vaxtınız xeyir. Siz evlənməyə gəlmişsiniz. Dedim, bəlkə stadionunda qaçmaq görmüşsünüz. Qoşluq verilişdən sonra qaçardıq sizlə. Bizdə idman lazımdır ondan sonra ben. Neçə yaşınız var? 38 yaşım var. Evli olmamışsınız? Bir dəfə nişanlanmışam, ayrılmışam. Yox, bir dəfə nişanlanmışam, nişanlı siz qaytarmışsınız, yoxsa qız? Siz? Həmi xanım məndən böyüdü, həm də ki, biraz çox belə qısqanç xanım idi. Necə? Bir də qısqanç xanım idi yanım. Sizi çox qısqanırdı. Bəli, yəni ki, xala qızı gələ getmə, əmi qızı gələ. Mənim onda var idi, 35, xanımı vardı, 40 yaş. 5 yaş sizdən böyük idi. Bəli. Elə bir tanış gəlirsiniz, heç sizə. Mən olmuşum, sizin verişiniz də var. Haça? 15 il bundan qabaq. 15 il bundan qabaq. Onu da evlənməyə gəlmişdi. Bəli. Getdim, oteldə qaldım bir iş gün. Sonra gəlmədim, o dediniz ki, gəlmişdim. 15 ildə hələ sən evlənib qutarmamışsan, ay baba. Yaxşı, bəlkə biz bu rubrikanı açmayıdır, sən elə qalacaqdır subaq. Bilsiniz necədir, yəni istədiyim qızlar çox olur və yəni bəzi kasıb qızlar da, yəni mən kasıb olan olsam da, yəni bəzi kasıb qızlar da, madəyə ev al, maşın al, yəni biləm, ona görə demirəm, yəni mən kasıb olan olsam da, yəni ürəyimiz genişdir, ürəyimiz mərddir, yəni bəzi kasıb xanımlar da mənə deyir ki, ev alma Bakıda, maşın al, yəni heç qapısında bir dənə çolpası yoxdur ki, qonaq gedəndə kəsməyə də, yəni madəyə evin olsun, maşın olsun, Allah haqqı. Yəni, bilsin necədir? Ay Sevda, sən Rövşənə demirsən, mənə maşın al, ondan sonra ev al, qızıl al, belə. Bir az bu tərəfdən, sən zəhmət olmasa atırsan. Xanım da yəqin ki, maddiyyat da hər şeydən önəmlidir. Ay valla, bir az otur, oğlan otursun. Gəl. Gəl də cavan oğlansan, dayan söhkən bizim kimi. Ama sən ortada, sən bir gün o burası, Samir Tənbəl Əhməd. Oturmuşsan elə şey kimi, nədir o? Bir fıran, bir gəz, ondan sonra bir duzluq elə, bir zarafatlar elə. Məndən ev istəyirlər, maşın istəyirlər, evin olsun Bakıda. Yəni, eləsi var, anası deyir ki, mən qızımı verirəm. Ata qız böyüdüb, istəyir qızı xoşbəxt olsun. O, evin olmalıdır, indi maşın qalsın kənara. Yox, sevgi pula baxmır axı, Pərvana. Sevgi pula baxmır, sən də elə adam seçilə, özvə uyğun olsun da. Özümə uyğun seçmişəm də, yəni... Özvə uyğun seçilə deməzdim mən sənə. Bir də ki, qabaq çox istəmişəm, düzdür. İndi mamam deyirdi, filan kəs alma, filan kəs alma. İndi 2 ildir ki, yəni mamam qarışmırdı şimdi. Yəni özüm demişəm. Bir bacı, bir qardaşı, bacım ailədə, atam da rəhmətə gedib. Yəni, atamla ardısa bir, çoxdan bir 15 il bunu ayrılmışdı, başqa arvad almışdı, o da rəhmətə getdi, öz də rəhmətə gedib.
Yani mənim qadını rəhmətə getdi, aldım qadını. Yani birden kövrəlləm yani atam üçün. Mən atamı anamdan çox istəyirəm. Baxmayaraq ki sizi atıb, anamı atıb yenə sən onu çox istəyirsən. Bəli, yani çünki bilirsən nəzər. Yani atam biraz söyütçülüydü. Yani biraz nəsə evə qəddardı, nə salmırdı amma atamın bir xəsiyyəti vardı. Yani yani ürəyi təmiz bir insandı, nə bilim. Amma anamı çox sevirəm yani. Anam atamı çox istəmirsən? Niyə? Niyə? Anam başlayam atmayıb. Atmayıb amma 3 ayda yana atamı anamdan çox istəyirəm. Yani. Atam üçün yani. Ata her şey el çatmaz olup ayrılıp bunlardan olur böyle şeyler. Ümumiyyətlə uşaqlar ne olur olsun analarını atalarını çok istiyorlar da düzdür. Xüsusilə də atanla evvelden gedirdi uzak yerlere səfərlərə gedən olur. Ben niye ağlıyorsam? Yazık duygulandı da. Anamı 2006-cı ildə itirmişəm. Hələ də hər gün onu xatırlayıram. Düz atamı da çox sevirəm. Amma bilirsiniz ki, valideyn arasında fərq qoymaq olmaz. Təbii ki, bəlkə bu xarakterinizdən doğur ki, siz bugün həyatınıza heç kimi ala bilmirsiniz. Siz biraz həyata başqa cür baxın, biraz açıq fikirlə baxın. Bax, valideyn arasında fərq qoymaq olmaz. Hər iki valideyn də insanı böyüdür, onu boya başa çatdırır. Yəni onun üçün də bu biraz söhbət edən bir diqqətli yani olun. Mən açığını danır. Yəni ki, yani içki içən deyirəm, çəkən deyirəm. Rəhmət yatam deyir, çəkən deyirəm. Nə sirət çəkirsən, nə içki içirsən. Yani atamı çox istəyirəm. Tək sağ durur. Yani evlənmək haqqı var? Var. Niyə ailəsi olmasın? Niyə onun da yuvası olmasın? Xarakterinizə uyğun xanım. Təbii ki, hər xanımda maşın ev istəmir. Sevgi ehtiyacı da var. Əsr ailə həyatını istəyən xanımlar çoxdur. Yəni demək olmaz Azərbaycan xanımları hər biri ev istəyir, maşın istəyir. O qədər olur ki, heç oğlan heç nə olmayıb, əllər tutublar. Həyat qurublar, evlər də olub, maşınlar da olub, hər şey olub. Belə də ruzunu verən Allahdır, Rəbbimizdir. Onun üçün də özünüzə uyğun bir insan düşünürəm ki, sizə rast gələr. Siz nə düşünürsünüz bu oğlan haqqında? Deyir, əlbəttə. Elə insan ona rast gələr ki, yaxşı oğlandır, görkəmi, danışıq qabiliyyəti. Düşünürəm ki, ailə qursa, onunla ailə quran qadın ancaq xoşbəxt ola bilər. Yani, o da onunla çalışacaq. Məsəl üçün, Sevda ilə tanış olanda radioda 300 manat maaş alışdırdım. Amma bugünkü gündə toy günümüzdə avtomobildə hədiyyə elədim. Yəni kimin nə vaxt nə olacağı bəlli deyil. Yəni bugünkü gündə onun avtomobili yoxdursa, bəli, bəli. Var görüntülər. Bir toy görüntüsünü bir seyr eləyək. Onların toyu necə keçdi? Onu fenomen kimi tanır. Həm idmançıdır, həm blogerdir. Bugünləri Rövşən Əhmədovun toy günüdür. Biraz gecikdi, üzrlü sayasız. Maşına niyə düşmürsünüz? Biraz ehtiyat edirəm açıq. Nədən? Ay ata, gəl bura. Niyə əsəbləşmisiniz? Ha, gec gəlirdin, ha? Sizin yoldaşınız dedi ki, ola bilsin Rövşən desin ki, toyunda, amma son anda imtina etsin toyda. Ola, onun nə şey gözləmək olar. Oğul mənimsə mənə alır. Çölət çıx, açıq çölət çıx, foyaya çıx, heç eləmirəm, qorxma. Bəylə gəlin, hələsi telefonla danışırlar, yəni elə bir ki, toya gəlməyiblər. Neftçalanın ən gözəl xanımını almışam. Buradan etiraf eləyirəm ki, biz nə az, nə çox 8 il bugünü gözləmişik. Yəni bu qədər ildən sonra qovuşmuşamsa sənə, yəni səni çox itirmərəm. Çox sevirəm səni həqiqətən. Mən ona söz verirəm ki, bu avtomobili ona hədiyyə edəcəm. Yəni nəsə hədiyyə etməsə də onun varlığı mənim üçün hər şeydir. Yanımda olsun mənim üçün hər şeydir. Sən mənim gözəlim, sən də bilirsən, sən mənim həyatdakı ən dəyərli insanımsan. Sən, yəni bu güllərin gözəlliyi belə sənə gözəlliyin yanında solğun qalır. Həqiqətən şirinimsən, böcəyimsən, hər şeyimsən mənim. Rövşənin deməli bir müddət mübahisə etdiyi, hətta əvvəlxə döyüşdüyü bax burada tərəf müqabilində gəlib bura Rövşən. Yenə başladı. Dava eləməyə gəlmisiniz? Yox, bu səbəb təbrikə gəlmişəm. Təbrik edirəm. Mərhaba, dava da salmarsan toyda. Sən etibar yoxdur, ona görə deyirəm. Sənə görə yox. Dəqiq. Rahid, eşsən məni. Gördünüz ki, dava da eləmək istəyir. İmkan vermir. Thank you.
Çok güzel ailesi var. Görüş. Evlenmemenin səbəbi. Yəni bu cür sevgi məhəbbət olub. 1 il, 2 il, 3 il. İndi artıq 8 il keçib. Elə oldu ki, biz tanış olduq. Hələ bir 3 il idi, sevgili idi. Sonra mən Ukraynaya köçdüm. 4 il orada yaşadım. Hətta mənim bugünkü gündə Ukraynada olanda ümumiyyətlə mən düşünürdüm ki, mən heç vaxt evlənməyəcəm. Yəni mən biraz belə çılğın insan olmuşam. Həyatı başqa cür yaşamışam. Yəni biraz belə evin son beşiyəm, ərköyün oğluyam. Sevdanın dözməsi, bütün bu kaprizlərimə dözməsi, mənim Ukrayna kimi, Kiyev kimi bir şəhərdə yaşamağıma səbr etməsi. O da universitet oxuyurdum bu arada, bitirdim. Sonra gördüm ki, yəni bundan sadiq insan yoxdur da mənim üçün. Yəni xoşbəxt olun, xoşbəxt olun. Allah xoşbəxt eləsin. Səbr eləyən çox gözəl ailəsi var Rövşənin. Anası müəllimədir. Çox belə yüksək səviyyədə tərbiyəli, ondan sonra ziyalı ailəsi var. Çox belə nətər deyərlər, həssasına yanaşır anası bax bunların bu evlilik məsələsinə və son dərəcə xoşbəxt idi anası toyda. Ya ondan xəbər verir ki, gəlindən də çox razıdır. Sevdan da anası. Sevda, deyəsən atan rəhmətə gedib sən. Hə, mikrofonla danış. Bəli. Allah rəhmət eləsin. Nədən atan rəhmət? Uzun illər öncə xəstə oldu yaz. Neçə uşaqsınız siz? 3. O birlər qızlı oğlan? 2 bacı, 1 qardaş. Ha. Bir qardaşım var, bir bacım. Onlar ailəlidirlər. Bacım ailəlidir, qardaşım subaydır. Ha. Gətir onu da evləndirək burada. Olar. Laf yaxşı. Çox gözəl, bir də Allah xoşbəxt eləsin. Çox sağ olun. Çox qəribə bir hadisə baş verib toyda. Bəy birdən durub ayağa, gəlib mikrofonu götürüb, qayıdıb ki, mən başa düşmədim. Ha? O görüntülər gətirsin ekranlara, görək nədən narazı qalıb toyda. Kimsə bu toydan, toy bitməmiş getsə, inciyəcəm indən deyirəm. Yəni, müəllimə yoldaşlarıma bir söz deyə bilmərəm, sabah məktəbdədirlər. Ona görə dostlar, toyu maksimum əyləncəli bir həddə çatdırmalıyıq. Bu cür aşığın ayını salıb ortada bir dənə anamla bibim oynayır. Belə şey olar. Bir anamla bibimə toy edərdim. Daha da siz burada neymişsiniz? Bax, başladım. Göstərim də sevgisi. Vallahi deyirəm, incirəm sizdən. Tülin, gəl bəlkə sən bunları qızışdırdın. Gəl bura. Bir dənə adam mən görsəm stolda oturub, mən toyu yalnız qoyub çıxıb gedəcəm evdə. Muhafət. Heç kim oturmasın. Bir şey olur. Muhamma. Röşən nədir? Uzun dərə verin. Getdi biz uzun dərə ilə uzun dərələrə. Bax belə. Gedir ham oturub yeyib içər. Yeyib içmir. Deyirəm yeyib içməyə gəlmişsən. Elə sizə restoranda şot verərdim yeyib içərdiniz. Gəlmiş toy oynayın da hamı. Aşıq namı gördü. İfa edirəm. Gəlmiş oynayın da. Adam indi baxma toyda bəy oturar, utanar, başını yerə dikər. Mən onu fikirləşirdim ki, indi Şəfqə xan olsaydı elə deyərdi. Tufan qaldırmışdı indi Şəfqə xan. Bu nədir? Amma yaxşı ideyadır. Əslində axın olsa belə yaxşı olar. Doğrudan da hamı başını qarşıyır yeməyə. Ha. Toy yaddan çıxır. Toy maraqsız olur. Yeməklər də ki, maşallah, dadlı olublar. Dadlı olub ki, camatın başı qarşıya. Sənə getmişdin toya? Aa, elə şey olar. Ergiz müəllimsiz toya. Toyun açılışına Ergiz müəllim gəlmişdim. Gəlmişdim mən də. O, mən onu neçə ildir tanıyıram, məsələn, Rövşəni. Çox belə bilirdim ki, həmişə mən ona deyirdim ki, o qızı al. Həmişə, bir Allah şahiddir. Həmişə ona deyirdim ki, o qızı al, sənin dəyərini, qiymətini bilən o qızdır. Siz neçə ildir artıq bir-birinizin xasiyyətini bilirsiniz, xarakterini bilirsiniz. Özü də maşallah, ağıllı, kamallı, tərbiyəli, kukla kimi bir qızdır. Sən ondan yaxşını tapa bilməyəcəksən. Həmişə deyirdim ona. Bax, görsünüz, yaxşı, məsələn, onu istəyən, bəy istəyən bir qız tapanda, o qız ondan nə maşın istəyib, nə pul istəyib. Valla, indi özü toyunda ona maşını hədiyə eləyib. O artıq sürpriz idi ona. İnşallah sənin də qarşına yaxşı bir qadın çıxar, sənin dəyərini, qiymətini bilən. Mən çox pis oldum, ürəyim çox pis oldum. Amma çox aqressiya var ya insanlara qarşı. Hamı eyni deyil axı. İnsanlara qarşı yox. Aqressiya, elə bir küsüb də, anasından da küsüb. Məsələn, baxmadı, ata da atıb gedib bunları, sonra dünyasını dəyişib. Adətən uzaqda olan ata həmişə, məsələn, əl çatmaz, yox, daha doğrusu gələcək, haçansa gələcək. Uşaqların gözü həmişə yolda qalır.
o psixologiya o böyük yaşlarında da davam eləyir. Başa düşürsünüz. Məsələn mənim özüm də, mənim atam həmişə səfərlərdə olub. Həmişə Rusiyada idi bizim işimiz, onun işi Rusiyada idi. Biz yaşadıq Rusiyada, sonra yaşaya bilmədik. Anamın təkidi ilə biz köçdük. Moskvadan biz gəldik, təzədən Bakıya gəldik. Və amma atamın işi oradaydı. Biz o getməli idi, gəlməli idi. Yəni eyni həyatı mən də yaşamışam. Həmişə günləri sayardıq. Hətta balaca vaxt yadıma gəlir. Məsələn buzovnaya qonaq gedirdi. Təyyarələr orada buzovnanın üstündən gəlir də düşür. Orada lap yaxından görünürdü. Mən balaca idim. O mənə deyirlər mən 5 yaş 6. Qaça-qaça. Ah atamın səyi. Atam gəlir təyyarədə. Atam gəlir. Amma belə şeylər də olurdu. Hər məsələn belə həmişə gözümüz yolda qalırdı. O gələnə qədər. Yəni ki bax belə. Ona görə mən onu çox gözəl başa düşürəm. O bu şəkildə olanda, yəni ata istənilən səhfini, yəni onda evladlar onu yəni bağışlayar. Çünki uşaqlıqdan artıq onlar alışırlar ki, atam gələcək, atam səfərdədir. Onun üçün deyirəm ki, ailələr vurulanda uşaqların rolu böyükdür. Uşaqları bədbəxt edirlər, ailələr ayrılanda, boşananda, Allah göstərməsin. Həqiqətən uşaqlar çəkir. Uşaqlar bədbəxt olur. Ən çox onlar həyəcan keçirir, amma bu yaşında görürsünüz, o həyəcanlar onun yaddaşındadır. Hə, o çox istəyəcək. Lap burada nə, onun atası haqqında kim nə desə belə, o onu qəbul eləməyəcək. O sevgi var. Sözə bilmədiyi problemlərdir. O anasınla oturub söhbət eləməlidir. Anasınla qarşılaşmalıdır. Yola, mən o məsələyə qarışmıram. Ümumiyyətlə, məsələn, əslində qarışmalıyıq. Belə bax, baş. Çünki biz bunu evləndirmək istəyirik. İstəyirik ki, bizim əlimizdən ailə qursun. Amma indi çox həyəcanlıdır o, çox belə ağlayır. Mən istəmirəm ki, bu məqamda biz təzədən ona nələrsə yaşadaq. Düz demirəm, Nailə xanım. Mən düşünürəm yani, ki, açılmamış düyün orada var. Yəni o anasının münasibətini çözməyincə o heç bir qadınla haqlısınız, əslində normal münasibət qura bilməz. Düz deyirsiniz, ha, o da var. Amma hər halda onun da xoşbəxt olmaq hüququ var, ondan sonra ixtiyarındadır. Əlbəttə. Niyə də yox? Belə həssas insan, məsələn, pis adam ola bilməz. Bu yaşında gəl atası üçün ağlayırsa, göz yaşı tökürsə, mən şəxsən tökə bilməzdim göz yaşı bu şəkildə. Baxmayaraq ki, atamı itirmişəm, çox sevmişəm, o bizə çox yaxşı baxıb, çox, çox. Yəni ki, mən indi o qayğılar ki var, hər nə deyir ki, yaşı, uşaqlıq qayğılarım olmayıb mənim. Yəni o şəkildə o bizə baxıb, Allah qəni-qəni rəhmət eləsin mənim atama. Amma durum deyim ki, deyim ki, çox qəribədir, belə çox. Mən inanırsan o dünyasını dəyişəndə də ağlamadım. Necə oldu o? O qədər ki mənim atamı çox istəmişəm. Çox qəribə bir şeydir ha. Yəni ki o məsələn yerdən götürüləndə məsələn mən ona necə tav gətirdim, necə ağlam. Bilmirəm, çox qəribədir. Bilirsiniz necə? Məsələn insan artıq həyatı başa düşəndə, artıq həyatı dərk edirsə və düşünürsən ki mən atamı itirəcəm. O sözün özü mənim üçün böyük faciə olardı. Və o qədər dağlayardım ki, çox qəribədir. Atam sağ-basağ yanımda oturub, birdən gələrdi beynimə. Məsələn, deyərdim ki, ay Allah, vaxt gələcək, vədə gələcək. Mən atamı itirəcəm, mənim atam gedəcək bu dünyadan. Və onu fikirləşirdim belə və ağlayardım. Amma atam rəhmətə gedən günü o məndə baxış vermədi. Bilmirəm, nə oldu, necə oldu, nətər oldu, nəsə. Amma yəni, nə edim istəyirəm, bu oğlan baxmayaraq ki, ata atıb və məsələn uzun müddət bunlardan ayrı olub, yenə də o ağlayır onun üçün. Yenə də onun üçün göz yaşı tökür. Bir zaman ailəsinin dəyərini biləcək, evlatlarına sahib çıxacaq. Vergiz mənim, mən istəyərdim, mən daha doğrusu düşünürəm ki, bu evlənəcək xanımı necə xoşbəxt edəcək. Bax, öz xarakterindən desin, bax, özünü danışsın ki, evlənəcək xanımı necə münasibət bəsləyəcək. Yəni, buradan özünü göstərsin ki, özünü təqdim etsin ki, bəyənəcək xanımlar buna güvənsinlər, bu qardaşa güvənsinlər. İnşallah. Bu, hər halda biz araşdırarıq, qəbul edirik səni. Nüsrətdir də adın, yox Nüsrət. Adın da yaxşı, çox gözəl adın var. Özün də çox yaxşı oğlansan. Və bu 15 il yarım qalan hekayəni biz davam etdirərik. İnşallah. İnşallah. 15 ildir bu adam, yəni bundan qabaq gəlib mənim verilişimə. Sizin verilişə güvənci var, sizin verilişə. Allah ömrünü uzun eləsin. Mən çalışacağam ki, onun güvəncini doğrudur. 15 ildir, 15 ildir bundan qabaq. Atam rəhmətə getdi, 5 ildir. Allah rəhmət eləsin. Və
Ve inşallah biz bunu araştırarıq. Sabah kaldığımız yerine devam edelim. Sen kabul edelim. Yaxşı olacak inşallah. Ve ekran karşısında bizi seyreden tamaşaçılar. Hesab edelim ki, çok maraqlı gün yaşadık. Mən həkimlerimize, Lara xanım size, ondan sonra iştirakçılarımıza, Vəfa xanıma dərin teşekkür bildirirəm. Çok sağ olun. Ve sabah daha maraqlı, daha da maraqlı bir bölümle görüşünüzə gələcək. O zamana kadar özünüzden ve yaxınlarınızdan müğayyət olun. Vəfa xanımda güzel bir ifa gəlir.